Amerika Birleşmiş Ştatlarının Nümayəndələr Palatasının spikeri Kevin McCarthy lobi təşkilatları ilə gizli əlaqələrinə görə istifaya göndərilib. Onun istifası barədə təşəbbüs öz partiya yoldaşı Nümayəndələr Palatasının Respublikaçılar Partiyasını təmsil edən Matt Getz tərəfindən qaldırılıb. Oktyabrın 4-də keçirilmiş səs vermədə 216 nəfərin səsi ilə Kevin McCarthy istifaya göndərilib. Matt Getz öz təşəbbüsünün səbəblərini izah edərkən Kevin McCarthy'ni Demokratlar Partiyası ilə şübhəli əlaqələrdə günahlandırıb. Kevin McCarthy bataqlıq qulyabanısıdır. O, müxtəlif maraqlar üçün pul yığaraq hakimiyyətə gəlib, indi də həmin pulları xidmət qarşılığında paylayır. Bu artıq bizə baş ağrı verir. Ona görə də biz daha yaxşı spiker seçməliyik. Bu ittihamların arxasında McCarthy'nin erməni lobisi ilə əlaqələri də dayanır. Bu əlaqələr Kevin McCarthy'nin doğulub böyüdüyü Kaliforniyada fəaliyyəti zamanından yaranıb. McCarthy hətta 2004-2006-cı illərdə Kaliforniya ştatının assambleyasında milli azlıqların lideri olub. Təbii ki, bu mövqeni tutmağında Kaliforniyada sayıları 1 milyona yaxın olan ermənilərin də rolu az olmayıb. Ermənilər onu həmişə səxavətlə mükafatlandırıblar. Ermənistanın Birləşmiş Ştatlardakı səfiri Lilith Makuns 2022-ci ilin martında ona Mikitar Qoş medalı da təqdim edib. Səbəb kimi də McCarthy'nin 2019-cu ildə uydurma erməni soyqırımının tanınması ilə bağlı bəyannaməyə verdiyi dəstək göstərilib. Bugünlərdə Amerika erməni lobisinin daha bir üzvü, Ermənistan tərəfindən hətta ordena layiq görülmüş senator Robert Menendez'in də iç yüzü açılıb. O, senatın xarici əlaqələr üzrə komitəsinin sədirliyindən istifaya göndərilib. New York prokurorluğu Robert Menendez'i və milliyyətcə erməni olan arvadı Nadine Arslanyanı müxtəlif ölkələrin maraqlarını təmin etmək üçün rüşvət almaqda günahlandırır. Prokurorluğun bu ittihamı irəli sürmək üçün ciddi səbəblər var. Robert Menendez'in evində aparılan araşdırma zamanı ortaya 480 min dollar naxt pul, 100 min dollarlıq qızıl külçə və dəbdəbəli avtomobil ortaya çıxıb. New York'un Cənub Dairəsinin prokuroru Demian Ulyan bildirib ki, Menendez bütün bu ortaya çıxan sərvəti rüşvət yolu ilə əldə edib, müxtəlif lobi qurumları ona rüşvəti arvadı Nadine Arslanyanın vasitəsi ilə ötürüblər. Robert Menendez Amerika Kongresində mütəmadi olaraq Azərbaycana və Türkiyəyə qarşı dinləmələr təşkil edir, qətnamələrə nail olmağa çalışır. Bu dinləmələr zamanı Menendez və ortaqları beynəlxalq hüququ heçə sayaraq orta əsrlərə xas anti-İslam, anti-Türk tezisləri səsləndirməkdən çəkinmirlər. Onun Azərbaycanla bağlı son qara piyarı sentyabrın 19-da lokal xarakterli antiterror tədbirləri zamanı oldu. Dövlət katibi Antony Blinkinə məktub yazan Menendez onu Azərbaycana qarşı sanksiyalar tətbiq etməyə çağırırdı. Amma necə deyərlər, həqiqət nazilər, amma üzülməz. İndi Menendez-i və arvadı Nadine Arslanyanı ciddi və çoxillik sanksiya, azadlıqdan məhrum etmə cəzası gözləyir. Həbsxana divarları arasına girəndən sonra onun özü barədə də dinləmələr olacaq. Hər halda Amerika kriminal avtoritetləri onun cinayət yolu ilə yığdığı sərvətin istintaqdan kənarda qalmış hissəsi barədə qərar verməyə çalışacaqlar.